Nə etsəm də daxili sıxıntım keçmir, nə etmək lazımdır. Var belə insanlar ki, həmişə darıxırlar, həmişə nəsə gözləyirlər. Buna çox zaman deyirəm ki, hər şey olub, heç nə olmayan insanlar. Adətən bu cür insanlar, daha çox biz harda rast gəlirik, özünü tapmaqda çətinlik çəkən insanlar və yaxud hansısa bir psixoloji travmaya dayanan bir darıxma hissi ola bilər ki, insan sevinə bilmir. Hətta elə adamlar var ki, adi güləndə yarımçıq gülür ki, mən çox gülsəm, bir pis bir hadisə baş verəcək, narahatçılıq olacaq. Darıxan insanlar bir şeyi qəbul etməlidirlər ki, bu psixoloji bir narahatçılıqdır. Yəni, onun darıxmağının kökündə psixoloji məqamlar durur. Və insan çox vaxt bunun fərqində olmur. Və soruşanda da tutaq ki, həyatda nəsə çatışmır mı? Deyir, yox, hər şeyim var, gözəl ailəm var, məni sevən həyat yoldaşı var və yaxud yaxşı təhsil almışam, yaxşı valideynlərim var. Niyə darıxırsan? İş prosesində, yəni belə deyək də, o psixoloji analiz prosesində ortaya çıxır ki, uşaq yaşlarında hansısa bir travma alıb, kimsə tərəfindən hansısa bir bolingə məruz qalıb, zorakılığa məruz qalıb. Bu da onun sonrakı dönəmdə, sonrakı dövrlərdə həyatdan məmnunluğuna mənfi təsir göstərir və bunun kimi çoxlu məqamlar ola bilər. Əgər sizdə davamlı olaraq darıxma hissi varsa və əgər sizdə davamlı olaraq bir məmnuniyyətsizlik varsa, bunu bir psixoloji narahatçılıq kimi dəyərləndirin və bu prosesdə çox yaxşı olardı ki, bir mütəxəssis, psixoloq dəstəyi alın. Yox, bu ara sıra baş verirsə, bu anormal bir şey deyil, normaldır. İndi insanı ola bilər ki, arada darıxasan, burada qeyri-adi bir şey yoxdur. Ancaq bu sənin həyat tərzinə çevrilibsə darıxmaq, bunu artıq bir siqnal kimi dəyərləndirib, aradan götürmək üçün qeyd etdiyim tədbirləri alın.